Quru qoşunlarının 2022-ci tədris ilinin hazırlıq planına əsasən ən yaxşı qumbar atan heyəti adı uğrunda yarışlar keçirilib. Atışdan əvvəl hərbi qulluqçuların nəzəri bilikləri yoxlanılıb, fiziki, taktiki və mühəndis hazırlığı üzrə normativlər qəbul olunub. 6 mərhələ üzrə keçirilən yarışın məqsədi şəxsi heyətin hazırlıq səviyyəsinin yoxlanılması, praktiki vərdişlərinin təkmilləşdirilməsi və döyüş hazırlığı üzrə fərqlənən hərbi qulluqçuların mükafatlandırılmasıdır.